Aylardır davam edən Nardaran hadisələri ilə bağlı məhkəmə işi bu gün sona çatacaq. Bu gün həbs olunanlara hökm oxunacaq. Həbs olunanların yaxınlarının isə məhkəmədən gözləntiləri heç də müsbət deyil. Vallahi gözləndi hakimin hökmündən sonra bilinər ki, onlar nə qərara gəliblər. Yəni istəsələr iş də verə bilərlər, 15 il, 20 il ömürlük də verə bilərlər. İndi bu hakimin qərarından, hökmündən asılı. Biz hələ bu dağa konkret bir söz deyə bilmərik. Hələ həyətdə dayanmışıq, gözləyirik ki, məhkəmə prosesi qurtarsın, elan olunsun. Məhkəmə zalına daxil ola bilirsinizmi? Girmək olmalı. Mən elə təzə gəldim bura. Soruşdum, dedilər ki, mümkün deyil. İçəri ancaq yaxınları buraxırlar, ailə üzvlərini, kənar adamları buraxmırlar. Ona görə lüzum bilmədim ora yaxınlaşmağa. İndiyə qədər sümumiyyətə məhkəmə zalında olmuşsunuz mu? Xeyr, mən birinci dəfədir gəlmişəm. Əvvəllər iştirak eləməmişəm. Dostlar iştirak eləyib bizim İslamçı dostlar. Mən birinci dəfədir. Gözləntilərimiz çox təəssüflər olsun ki, indiyə qədər bunlardan müsbət bir şey görməmişik. Elə neçənci qardaşlarımızdır ki, maşallah o azadlıq uğrunda, haqq uğrunda mübariz qardaşlarımızın neçəsini elə bu cürünə bizləri həmişə onların işlərində namid ediblər. Həmişə biz ümidvar olmuşuq ki, inşallah ədalətlə hökm verərlər, amma nəticədə görmüşük ki, yenə də məyus ediblər bizi.